Digər iki bölümdə nələrdən danışmışdıq? Order flow nədir? Yəni order flow giriş ümumi söhbət eləmişdik ilk videoda. İkinci videoda isə kontekst nədir? Bundan danışmışdıq. Çünki bunlar order flow'un ən vacib elementləridir. Bugünkü mövzumuz isə narrativdir. Yəni order flow'da kontekstlə narrativi birləşdirəcəyik və iləridəki bir neçə dərsdən sonra mən inanıram ki, yaxşı bir backtestlə və ya Telegram qrupundakı analizlərlə bir yerdə bundan sonra order flow-u öyrənməyən insan, yəni sayı çox az olacaq. Yəni ən azından bacararsınız order flow nədir, necə işləmə gedir, kontekst nədir, narrativ nədir, vizualizasiya nədir və s. Sıfırdan bootcamp kursum ayrıdır. Başqa videolardır onlar. Zaten bilirsiniz onları. Oynatma listelərində var bunlar. Sıfırdan bootcamp kurs. Bunlar isə zaten tradingə təzə başlayan insanlar üçün deyil. Tradedə yəni bir nöqtəyə gəlib təzə strategiya öyrənmək istəyən və yaxud nə bilim başqa təzə macəra axtaran insanlar üçündür. Məsələn, order flow mənim videolarım. Ona görə məsəl üçün təzə əgər sən bu videonu izləyən tradingdə təzəsənsə və yaxud tradingdən heç anlayışın yoxdursa, birinci get mənim sıfırdan bootcampımı izlə. Ora 10-11 video atmışam və çalışıram hər dəfədə, həftədə bir iki dəfə ora yeni video atım. Narahat olma. Onu izlə, daha sonra gəlib bu order flow serimi izləyərsən. Uşaqlar, bugünkü mövzumuz order flow narrativ. Narrativ nədir? Narrativ sözün tərcüməsi ingiliscədə hekayə deməkdir. Bizim order flow'da istifadə etdiyimiz ən çox şey session narrativdir. Yəni sessionun hekayəsi necə deyim sizə? Session həmin məsəl üçün Asiya açılıb da, Asiya sessiyası açıldı məsəl üçün. Asiya bizə nə deyir? Frankfurt açıldı, Frankfurt bizə nə deyir məsəl üçün. Biz bu narrativdən çox böyük istifadə edəcəyik hər dəfə. Hər dəfə istifadə edəcəyik bundan. Çünki order flow siz trading edirsinizsə, narrativ sizin analizinizin, sizin işləminizin, sizin stopunuzun belə bir parçası olur. Uşaqlar, narrativ üçün sizə əsas lazımdır arxadakı qrafik, yox, estağfurullah, arxadakı indikator. Arxadakı indikatorun videosu atmışam YouTube-a. Səhv eləmirəmsə 1 və yaxud da 2 video əvvəlli gedib oradan bu indikatoru özünüzə yükləyə bilərsiniz, pulsuzdur. Var session narrativi, var global narrativ. Bu nə deməkdir? Biz nə demişdik sizə? Yadınızdadırsa keçən order flow'un kontekst videosunda. Biz biri var lokal baxırıq, biri var global baxırıq uşaqlar. Mən burada yazım anlayasınız. Lokalda nələr istifadə edir uşaqlar? 5 dəqiqəlik, 15 dəqiqəlik, nə bilim 30 dəqiqəlik istifadə edirik. Qlobalda isə nələr istifadə edirdik? Hansı zaman dilimlərini? 1 saatlığı, 4 saatlığı, nə bilim 1 günlüyü, 1 həftəliyi, 1 aylığı istifadə edirdik. Burada da eyni temadır uşaqlar. Bizim narrativlərimizdə zaman dilimlərimiz əsasən dəyişir. Session narrativinə biz lokal baxırıq. Yəni hal-hazırda qrafik bizə demək istədiyi məlumatlardır. Qlobal isə yenə narrativdir, amma qlobal narrativdir. Məsəl üçün uşaqlar, bunların kəsişmə nöqtələri var. Ola bilər ki, uşaqlar, qlobal narrativdə qiymət yuxarı getsin. Qiymət yuxarı getsin. Mən sizə belə göstərim. Qiymət yuxarı getsin. Və siz ola bilər ki, short açasınız məsəl üçün. Məsəl üçün buralardan, ara nöqtələrdən short açasınız. Qiymətin sol tərəfi məsəl üçün yüksəlişdir. Fikir versəniz uşaqlar. Buradan qiymət yüksəlişdir. Bizim qlobalımız yüksəlişdir. Amma bizim lokal narrativimiz, yəni hal-hazırda qiymətin bizə demək istədiyi məlumat düşüş yönlüdür. Görürsünüz bunu uşaqlar. Burada session narrativindən qlobal narrativ kəsişir. Bəzi anlarda biz bunu istifadə edəcəyik. Məsəl üçün bugünkü kimi. Bugün mən işləm vermişdim qrupa, GBP Waste işləmi. Düzdür, özüm girməmişdim, amma ən azından paylaşmışdım və take profit oldu. Biz əgər istəyiriksə ki, bizim win rate'imiz yaxşı olsun, biz həmişə qlobal narrativlə session, yəni lokal narrativi həmişə eyni istiqaməti tapmağa çalışacağıq. Və bu məsələlər kimi uşaqlar. Bizim qiymətimiz yuxarı qalxırsa, biz çalışacağıq ki, məsəl üçün bu nöqtələrdən və yaxud bu nöqtələrdən işləmlərə daxil olaq session narrativində. Belə deyəndə bəlkə sizə çətin gələ bilər, amma burada heç nə çətin bir şey yoxdur uşaqlar. İndi qrafik üzərində göstərəcəm, sizə anlayasınız hər şeyi. Mən görürəm ki, uşaqlar, qiymət yüksəlişə doğru gedir də birinci. Yəni qlobalımız yüksəlişdir. Yüksəlişdən daha sonra bizdə burada bir FVC ardıb 4 saatlıqdır uşaqlar. Daha sonra FVC-nin içini doldurub qara şamdan, yəni düşüş şamından. Daha sonra keçirik 1 saatlığa və açıq aşkar görünür ki, bizim qlobal kontekstimiz nə deyir? Düşüş. Həm 4 saatlıqda düşüş var idi, həm 1 saatlıqda düşüş var idi. Yəni bu o deməkdir ki, bizim qrafikimiz, yəni bizim flowumuz, istiqamətimiz hal-hazırda düşüş gedir. Yəni bizim qlobal narrativimiz aşağı yöndə gedir. Biz nə etməliyik? Lokal narrativdən, yəni session narrativindən düşüş yönlü işləm qovalamağa çalışmalıyıq. Bunun üçün də nə edirik uşaqlar? Düşürük 15 dəqiqəlik zaman diliminə.
15 dəqiqəlik zaman dilimində nə var uşaqlar? Bir session var ki, bizə o məlumat verir bazar haqqında. Yəni bazarın gələcəyi haqqında, belə deyim. Qısa zaman ərzində, yəni önümüzdəki bir neçə saat ərzində bizə öz təxminini sürür. Bu Frankfurt uşaqlar sessionudur. Frankfurt nədir? Məsələn, Frankfurt həmin gün düşüş yönünə atılıbsa və düşüş yönünə gedirsə, bazar yəni əksər hallarda düşüş yönünə gedir. Bayaq mən sizə dediyimdən eyni temadır bu. Bizim qlobal narrativimiz düşüş gedir. 4 saatlıq düşüş, 1 saatlıq düşüş. Frankfurtumuz açıldı, yenə düşüş gedirsə əgər və bizim aşağıda, mən bunu silim, bizə lazım deyil çünki bu. Burada birinci Asya açıldı. Asya açılandan sonra New York'tan qalmış buradakı bir fraktal aldı və burada da uşaqlar 15 dəqiqəlik bizim FVC-miz var. Qiymət 15 dəqiqəlik FVC-yə, yəni bu FVC-yə hörmət eləyir. Yəni qalxmır yuxarı. Asya açıldı, bu fraktalı aldı. Daha sonra Asya burada həm öz lovunu aldı. Burada həm öz lovunu aldı Asya, həm də keçən günün lovunu aldı. Elə bil Asya öz lovunu aldı və Asya dünənki gündən qalmış New York'un da lovunu aldı. 2 qat bizdə lov alma oldu. Daha sonra nə elədi? Biz məntiqlə nə gözləyirdik? Bir lovu alandan sonra qiymət. Məntiqa əgər qiymətin istiqaməti yuxarı qalxmaq istəyirsə, bir lov alandan sonra mütləq şəkildə qalxmalıdır. Bir korreksiya verməlidir orada. Burada amma uşaqlar fikir verirsə biz lovu alır. Daha sonra qalxmır qiymət. Qiymət həm 15 dəqiqəlik FVC-yə hörmət eləyir, həm də Frankfurt açılır. Frankfurt açılan kimi düşüşünə açılır. Burada 5 dəqiqəlik düşüm dayaq görəsiniz. Keçirik 5 dəqiqəliyə Frankfurtun açılışına. Uşaqlar burada fikir verirsə burada Frankfurt açılan anda bu şam açılan anda görün nə qədər düşüş olur burada. Daha sonra London açılır. London açılır, gəlir burada Asya özünə burada bir fraktal qoymuşdu. London açılır burada. Gəlir buradakı bizim Asiyanın fraktalını alır. Daha sonra 15 dəqiqəlik burada bir FVC yaradır. Əsasla burada 5 dəqiqəlik FVC yaradır. Mən nə deyirəm sizə? Qiymət düşüş, qlobal kontekstimiz düşüş, qlobal narrativimiz düşüş, lokal narrativimiz düşüş, sessionlarımızın hamısı düşüş göstərir. Və burada qalmış, burada Londondan qalmış açıq-aşkar bir tepemiz varsa, burada FVC 5 dəqiqəlik FVC-miz də var. Qiymət yenə 5 dəqiqəlik FVC-nin altında qapanış eləyir. Daha sonra biz buradan işləmə giyirik. Stop loss'u qoydum. Burada Frankfurtun hayına, bura. Take profit kimi qoydum isə burada Londondan qalmış bir fraktal var idi. Fraktalı qoyandan sonra isə zaten New York'un açılışından bir yerdə qiymət şəlalə kimi olur, düşür aşağı. Bu da bizim olur lokal narrativlə, session narrativindən qlobal narrativin korreksiyasının birləşməyi bizim hal-hazırda bir take profit aldığımız işlem. Bu qədər sadə. Gəldik ikinci məsələmizə. Bu da qızılın qrafikdir. Nə demişdik? Uşaqlar eyni sistemdə, yəni özümüzə alışmağın ehtiyacı yoxdur. Bizim işlətdiyimiz sistem order flow sistemidir. Order flow haradaysa biz də oraya gedəcəyik. Flowumuz yuxarıdırsa baş üstə, biz də yuxarı işləm atırıq. Düşüşdürsə biz də aşağı işləm atırıq. Amma mənim sizə keçdiyim bugünkü dərsin özü session narrativindən qlobal narrativdir. Yəni burada biraz bunlar çelişir. Amma bu çelişkinin ortalamasını tuta bilsəz, daha yaxşı olacaq sizin üçün. Eyni sistemdir uşaqlar. Baxın, 1 saatlıqda nədir uşaqlar? Yəni uzatmanın mənası yoxdur, çox asan. 1 saatlıqda bizim qiymətimiz yüksəlir. Qlobalda yüksəlir də, yəni. Daha sonra düşürük bizim anlıq zaman dilimimizə. Yəni görək qrafik okey də bildik. 1 saatlıqda qalxır, 4 saatlıqda qalxır. Amma bəlkə bu dəqiqə düşür. Görək qrafik bizə bu dəqiqə nə deyir də. Düşürük uşaqlar 15 dəqiqəlik zaman diliminə. 15 dəqiqəlik zaman diliminə düşdük. Asya birinci nə edib? Aşağı, daha sonra yuxarı. Yəni sell to buy eləyib. Order flow dərsimizin ikinci videosunda demişdim. Sell to buy. Eyni şey eləyib uşaqlar. Birinci sell. Daha sonra burada bir fraktal alım içində. Daha sonra buy eləyib. Nəysə bunu keçək. Daha sonra uşaqlar bizim burada zaten açıq-aşkar bir take profitimiz var. Yəni açıq-aşkar bizim burada take profitimiz var. Bu arada bunu da qrupda paylaşmışdım. Girib baxa bilərsiniz bu işləmə Telegram qrupunda. Qiymət zaten yuxarı yönlü gedir. Və session narrativi, yəni anlıq olaraq Asya mənə deyir ki, mən yüksəlirəm də etibar. Frankfurt açılır, amma Frankfurt nə düşüşə açılır, nə də yuxarı açılır. Yəni ortada qalır elə bir şey. Baxın bu nə, bura. Fikir verirsiniz, bir yuxarı, bir aşağı, bir yuxarı, bir aşağı. London açılır uşaqlar. London açılan anda, Düşə 5 dəqiqəlik qrafiki dayaq anlayasınız siz.
Burada London bir fraktalı var axı. Fraktalları bilmeyen insanlar veya tapa bilmeyen insanlar varsa, düzdür, onlar yəqin ki bu videonu izləmirlər, amma yenə də mən sizə deyim. Burada yazılır ki Wicked Fraktal. Direkt çıxır elə. Wicked Fraktal çıxır 5.9 insan, 5900 insanın bu favoritidir. Bunu bastığımız anda sol tərəfə gəlir zaten. Və bizdə bütün fraktalları, yəni bizdə bütün vacib fraktalları işarələyir indikatorun özü avtomatik olaraq. Burada fikir verirsə, burada bizim bir fraktalımız var. London atılır, fraktal verir burada. Daha sonra London gəlir. Diqqət edin, öz burada fraktalını alır. Öz elə bir London öz lovunu alır. London fraktalını alırsa, avtomatik olaraq yəni bu yəni long signal da belə deyim sizə. London gəldi, öz elə bir lovunu aldı. Bizim anlıq olaraq Asiyamız zaten yuxarıdır. Global kontekstimiz də yuxarıdır. Sol tərəfdə zaten high time frame'də burada bizim artıq aşağı bir take bottom yerimiz var. Burada 5 dəqiqəlik FVC yarandı. Mən bir daha bu bağlayım. Qiymət aşağı düşmək istəyir, amma altında yəni qapanış eləməyə çalışmır. Ancaq iynələr atır belə, iynələr atır. Biz burada girmişdik işləmə, səhv eləmirəmsə. Biz buralarda bir yerdə girmişdik işləmə. Və 5 dəqiqəlik FVC üstündə qapanışından bir yerdə qiymət yəni açıq-aşkar direkt təpəyə getdi. Bir dənə də üstündən keçək. Asiya long açıldı. Yəni anlıq olaraq session narrativimiz bizə deyir ki, longdur. London açıldı. O da bizə deyir ki, yəni mənim istiqamətim yüksəkdir. Həm öz lovunu alıb, həm də 5 dəqiqəlik FVC yaradıb və 5 dəqiqəlik FVC hörmət qoyub. Və high time frame-də sol tərəfdə bizim take profit yerimiz var, açıq-aşkar. Bir dənə baxaq bura. Baxın, bizim buraydı take profit yerimiz. Take profit yerimiz var. Zaten işlem global kontekstimiz də bizim yuxarı gedir. Daha sonra işlem asılı take profit oldu. Yəni uşaqlar, yəni çox asandır order flow məncə. Sadəcə olaraq sizin eləməli olduğunuz tək şey biraz çox backtest eləməkdir. Order flow'un vizualizasiya videosu da gələcək və mən çalışsam order flow'u 7-8 videoluq bir playlist eləyim, yəni bitirim. Daha sonra isə növbəti yolumuz CRT olacaq. Sizə çalışsam anladım. Düzdür, mən bu videoları çəkə-çəkə sizə həm də sıfırdan trading videoları da çəkəcəm. Uşaqlar, özünüzə yaxşı baxın. Mənə bütün sosial platformalardan izləməyi unutmayın. Hələlik.